Azərbaycandan Qarabağ uğrunda şəhid olan şəhidlərimizin ailələri. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Afət anamızın həm eşi, həm də oğlu şəhid düşmüş Qarabağ uğrunda. Allah rəhmət eləsin. Ruhu şad olsun. Məkanı cənnət olsun inşallah. Ziba anamızın hər iki oğlu şəhid düşmüş. Aprel döyüşdə 2016-2020 vətən müharibəsində. Sizinlə görüşməyə qismət eləmiş. Hər iki oğluna şəhid vermiş anamız, nəhayət anamız. Başqa evlat yoxdur. Məkanı cənnət olsun. Allah sizləri qorusun. Sizlər sağ olun. Çox gözəl. Allah sizlərin yolunu açıq. Əlbəttə. Sizlərin evladınız. Siz ona görə bugün gəldiniz. Hoş geldiniz. Hoş bulduk. Ataları da sanırım baxdım. Şəhidlərimizin babaları. Sizin zəfərimiz bu yaşa. Şərəf verirsiniz bizə başkanım. Şabi yaxşı. Hər iki evladını şəhid vermiş anamız. Məkanları cənnət olsun. Qara Qoplu Şəhid Albay Məhsəmin neyini seviyorum. Eşi 97. Qara Qoplu Məhsəmin. Mekanları cennet olsun. Mekanları cennet olsun. 2000. Qara Qoplu Məhsəmin binbaşı Əhməd Abdullayevin eşi. 96 Havasılı Qoplu Məhsəminin eşi Fəxrəddin Əskərov, Yarbay. Mekanları cennet olsun. Teşekkür ederim. Yarbay Rəşad Atışçıyevin eşi. Pilot. Mekanları cennet olsun. Şehit pilot Yarbay Rəşad. Mekanları cennet olsun. Mekanları cennet olsun. Sadece Cumhurbaşkanı bu organize TÜİB ve Yaşat Vakfı tarafından hayata geçirildi ve bu da o çalışanlar. Maşallah. Mekanları cennet olsun. Şehitlerimizin inşallah. Lütfen sağlığınızı tutulur. İnşallah cennet. Şehit bizi birinci savaşta belirliyor mu? Bu da bizim köyümüz. Eğer herhangi bir programınız yoksa bu akşam bizim şehitler gecesi var. Memnuniyetle Sayın Cumhurbaşkanım iştirak ederim. Külliyede olacak. Tamam inşallah. Sizi külliyeye bekleriz. Bekliyoruz. İnşallah. İnşallah. Burada beraber oluruz. İnşallah.